müharibəyə hazırsınız? Bəli, hazıram. Dövlətimizin Ali Başkomandanın əmrini gözləyirik ki, yəni bizə döyüş əmri verilsin, biz gedə torpaqlarımızı azad edək ermənilərdən, düşmənlərimizdən. Bəs komissarlıqdan qeydiyyatdan keçmişsinizmi? Bəli, qeydiyyatdan da keçmişəm, dünənləri keçmişəm, gedmişəm, səfərbərlik qeydiyyatından keçmişəm dünənləri. Bəli, əlbəttə ki, yəni bizim belə deyək də, onlar da bizim qardaşlarımız sayılır. Əgər orada müharibədə, yəni bizim onların anası bizim anamızdan əsli deyil. Gözü yaşlı qalan analar. Yəni biz də ən azından yəni gedib orada onlarla sinə-sinə döyüşməliyik. Yəni vətən uğrunda necə lazımsa iştirak eləməliyik döyüşdə. Mən həmişə hazıram. Onsuz da mən 5-6 ay qulluq eləmişəm bu müharibədə. Olmuşam, həmişə hazıram. Bu nə tər lazımdır? Gedərik, bəli. Niyə getmirik ki? Təki desinlər ki, torpaqları azad eləmək lazımdır. Gedərik, canla başla. Daxili qoşunlarda sürüşdürəmişəm, gedərəm, niyə getmirəm? Bu vətənimizdir də, bunun yolunda canımızdan keçməkə hazırıq. Nə deyə bilərəm başqa? Hər an borcumuzdur vətən üçün. Vətən yolunda hər an hazırıq. Bəs komissarlıqdan qeydiyyatdan keçmişsiniz mi? Yox, keçməmişəm, elə problemdir, keçərik. Hər an, hər vaxtı, yəni səfərbərliyi verilsə belə getməyə hazırıq inşallah, Allah qoysa. Təkir şəhidlərimizin ruhu şad olsun. Ondan başına müharibəyə gedərəm. Təbii ki, hazırıq hamımız. Bugünkü günü qardaşlarımız bizi qoruyursa, mən də istəyərəm gedim qardaşlarımızdan çin-çinə döyüşə. Lazımı qədər, yəni ölçüyü də qanımız halaldı torpağa. Əsas odur ki, torpaqlarımız azad olunsun. Sabrabat Vayon Komandından könüllü keçmişəm. Döyüş əmrini gözləyirəm, Cənab Ali Başkomandanın. Hər an hazıram. Ölməyə və ən əsas da ki, öldürməyə hazıram. Vətənimə canım qurban. Bəli, əlbəttə ki, hazırıq. Biz Ali Başkomandanımızın əmrini gözləyirik. Hər zaman, hər şəkildə hazırıq. Canla başla. Hər vaxt getməyə hazırıq. Vətənimizin uğrunda çalışmağa, vuruşmağa hazırıq hər an. Bəli, hazırıq. Biz Azərbaycan kişiləri kimi, Azərbaycan qadınları da hər zaman müharibəyə hazırıq. Mən özüm deməli hərbi səfərbərlikdə atıcılıq kursunu bitirmişəm. Deməli, orada biz ümumi kollektiv olaraq hər birimiz vətən üçün əlimizdən gələni əsirgəmirdik. Yəni, döyüş təlimlərini keçirdik, atıcılıq təlimlərini silahlarla necə davranmaq lazımdır, davranmaq lazımdır. Və ən əsası da biz müharibə şəraitində yaşadığımız üçün deməli bizdə orada bütün xüsusi təyinatlı olan necə deyim müəllimlərimiz, komandirlərimiz bizə hər bir şeyi ətraflı olaraq başa salırdı və biz döyüşə demək olar ki səfərbərlik kollektivi tam hazırdı. Xüsusilə də mən özüm. Mənim əhatəmdə olan insanların hamısı hazırdı bu döyüşə. Belə deyərdi. Bəs qeydiyyatdan keçmişsiniz mi hərbi? Qeydiyyatdan keçməmişəm, amma ki, belə deyim ki, qeydiyyatdan keçsik də, keçməsək də bu döyüşə hazırıq. Güclü millətik. Bəlkə də başqa millətlər bizdən qorxur. Biz elə şeylərdən qorxuruq ki, ay filan kəs var, ay filan kəsim var. Yəni, ay filan kəs döyüşürsə, deməli, biz də döyüşəcəyik. Orada qırılan təkcə onun qoxumu olmayacaq, biz də olmalıyıq. Burada azından ölməkdənsə gedib hələ orada şərəflə ölmək min dəfə ləyaqətlidir.